Salam, günün əsas xəbərlər buraxılışına baxırsınız, əvvəlcə qısa anonslarla tanış olaq. Bugün Azərbaycan parlamentinin yarandığı gündən 100 il ötür. Müsavatçı gənc Əbülfəz Sadıq Bəylinin vəsadəti rədd edildi. Avropa Məhkəməsinin qərarının dərhal icra olunacağını gözləmirəm. Nigar Həzi. Orduxan Teymurxan terrora çağırışda suçlanaraq axtarışa verildi. Bu və digər xəbərlər barədə indi isə daha ətraflı. Bugün Azərbaycan parlamentinin yarandığı gündən 100 il ötür. Bu, bütün müsəlman şərqində o dövrün ən demokratik prinsipləri əsasında formalaşdırılmış ilk parlamentidir. 1918-ci il dekabrın 7-sində gündüz saat 1-də Hacı Zeynabdı Tağıyevin Nikolayev küçəsində yerləşən Keçmiş Qızlar Məktəbinin binasında Azərbaycan parlamentinin təntənəli açılışı olub. Bu, bütün müsəlman şərqində o dövrün ən demokratik prinsipləri əsasında formalaşdırılmış ilk parlament idi. Parlamentin açılışında Azərbaycan Milli Şurasının sədri Məhəmməd Əmin Rəsulzadə geniş təbrik nitqi söyləyib. Müsavat fraksiyasının təklifi ilə Əli Mərdan bəy Topçubaşov parlamentin sədri, doktor Həsən bəy Ağayev isə onun birinci mavini seçilib. Paris Sülh Konferansına yola düşmüş Əli Mərdan bəy Topçubaşov səfərdə olduğu üçün parlamentin fəaliyyətinə Həsən bəy Ağayev rəhbərlik edib. Parlamentin ilk iclasında Fətəli xan Xoyski hökumətinin istefası qəbul edilib və yeni hökumətin təşkil olunması qərarı alınıb. Yeni hökumətin təşkili yenidən Fətəli xan Xoyskiyə tapşırılıb. Azərbaycan Xalq Cümhuriyyəti yaşadığı 23 ay müddət parlamentin müzakirəsinə 270-dən çox qanun layihəsi çıxarıb, onlardan 230-a yaxını qəbul olunub. Azərbaycan Xalq Cümhuriyyəti parlamentinin 11 komissiyası olub və parlament qanunlarının hazırlanması, müzakirəsi təsdiq olunmasında 11 fraksiya və qrupa mənsub olan millət vəkilləri iştirak ediblər. AXÇP sədri Əli Kərimli 2500 manat cərimələnməsi barədə məhkəmə qərarının apellyasiya şikayəti verib. Əli Kərimlinin vəkili Fuad Ağayev bir neçə gün öncə apellyasiya şikayətini cərimə qərarı çıxarmış Səbail rayonu məhkəməsinə təqdim edib. Amma hələlik Bakı apellyasiya məhkəməsində iclasın vaxtı təyin olunmayıb. Azərbaycan Xalq Cəbhəsi Partiyasının sədri Əli Kərimli 2500 manat cərimələnməsi barədə məhkəmə qərarından apellyasiya şikayəti verib. Əli Kərimlinin vəkili Fuad Ağayev bir neçə gün öncə apellyasiya şikayətini cərimə qərarını çıxarmış Səbail rayon məhkəməsinə təqdim edib. Amma hələlik Bakı Apellyasiya Məhkəməsində iclasın vaxtı təyin olunmayıb, olunubsa belə tərəflərə hələ ki bu barədə məlumat verilməyib. Əli Kərimli noyabrın 17-sində Milli Dirçəliş Gününün 30 illiyi ilə əlaqədar Milli Şuranın sədri və üzvləri cəbhəçilərlə birlikdə Şəhidlər Xiyabanı ziyarət etməyə gedərkən saxlanılıb. Ziyarətçilər Səbail rayon polis idarəsinə aparılıb, onlar qanunsuz yürüş keçirməkdə ittiham olunublar. Noyabrın 17-si Milli Dirçəliş Günü ziyarəti zamanı saxlanılan şəxslərin əksəriyyəti buraxılsa da 11 nəfər məhkəmə qarşısına çıxarılmış, onlardan 3 nəfərə 20 sutka inzibati həbs cəzası verilib, qalanlarına cərimə kəsilmişdi. Bugün həbs olunan AXÇP üzvləri Ağababa Cabbarov, Ruslan Əmirov və Cavid İbrahimli artıq azadlığa buraxılıb. Məhkəmədə sizə qarşı polisə müqavimət maddəsi qaldırıldı. Hər hansısa bir polisə müqavimət göstərmişdir. Məhkəmədə bizə qarşı valla maddən deyə bilmərəm hansı maddə ilə, ancaq yürüş keçmişik. 513.2 maddəsi ilə. Yürüş keçirmişik biz. Ziyarət yox, yürüş əsaslandırdılar. Həbsinizi siyasi motivli sayırsınız mı? Əlbəttə sayıram. Yəni, heç bir peşmançılığım yoxdur. Yəni, hakimiyyət bilsin ki, daha da mən güzləşmişəm, daha da agresiv olmuşam, daha da əsəb olmuşam. Bundan da artıq mən addımlarına irəli inşallah mübarizəmiz davam edir. Mən cəhbətçiyəm, cəhbətçi olmağımdan fəxr edirəm. Həməşə cəhbəsi olaraq da qalacaq. Girişdə necə oldu, nə baş verdi, nəyə görə həbs olundunuz? Ümumiyyətlə, ziyarət edib, ziyarət edib, ziyarət edib, ziyarət edib, ziyarət edib, ziyarət edib, amma
heç düşünməzdim ki, vətən uğrunda canlarını qurban vermiş şəhidlərimizi ziyarət etdiyimiz üçün həbs olunurlar. Amma çox təəssüflər olsun ki, bu baş verir. Əgər vətəndaş öz ölkəsində vətən şəhidlərini ziyarət etdiyi üçün həbs olunursa, bu böyük bir faciədir. Bir də məhkəmədə, Başşəhər Apellyasiya Məhkəməsində 23 noyabr mənim apellyasiya şikayətimə hakim ayaq üstə zorla duruş yerində qocalığından danışmağa belə çətinlik çəkən hakimdən son eləmək istəyirəm. Şəhidlərimizi ziyarət eləmək nə vaxtdan qanunsuz hesab olunur. Bir də ki, insanları haqsız yerə hakimə edəndə Allah qarşısında duracaqlar. Hollandiyada yaşayan mühacir bloger Orduxan Temurxan barədə həbsli axtarış qərarı çıxarılıb. Məhkəmə bu qərarı prokurorluğun təqdimatı əsasında verib. Bu barədə prokurorluqdakı mənbədən bildirilib. Mənbənin məlumatına görə, Baş prokurorluğun ağır cinayətlərə dair işlər üzrə istintaq idarəsində mühacirətdə olan bir sıra fəallar, o cümlədən sosial şəbəkədə Orduxan Temurxan adı ilə tanınan Orduxan Bəbirov haqqında da cinayət işi başlanıb. Hollandiyada yaşayan mühacir bloger Orduxan Temurxan oğlu Bəbirov barədə həbsli axtarış qərarı çıxarılıb. Məhkəmə bu qərarı prokurorluğun təqdimatı əsasında verib. Bu barədə prokurorluqdakı mənbə bildirib. Mənbənin məlumatına görə Baş prokurorluğun ağır cinayətlərə dair işlər üzrə istintaq idarəsində mühacirətdə olan bir sıra fəallar, o cümlədən sosial şəbəkədə Orduxan Temurxan adı ilə tanınan Orduxan Bəbirov haqqında da cinayət işi başlanılıb. Onun haqqında həbsli axtarış qərarının çıxarılması üçün prokurorluq Nəsimi rayon məhkəməsinə müraciət edib. Noyabrın 29-da Nəsimi rayon məhkəməsinin hakimi Şəlalə Hüseynova bu işə baxıb və qərar çıxarıb. Orduxan Temurxan təqsirləndirilən şəxs qismində tanınıb və ona qarşı Cinayət Məcəlləsinin 214 terrorçuluğa açıq çağırışlar, 220.2 kütləvi ixtişaşlara, hakimiyyət nümayəndəsinin qanunun tələbinə tabi olmamağa çağırışlar etmə, 281.2 dövlət əleyhinə yönələn açıq çağırışlar təkrar və ya bir qrup şəxs tərəfindən törədildikdə maddələri ilə İttihamlar irəli sürülüb. Nəsimi rayon məhkəməsindəki mənbə də xəbəri təsdiqləyib. Qanunda blogerin ittiham olunduğu maddələrdə terrorçuluğa açıq çağırışa görə 5 ilə qədər, kütləvi ixtişaşlara çağırışa görə isə 3 ilə qədər, dövlət əleyhinə yönəlik çağırışlara görə 5 ildən 8 ilə dək azadlıqdan məhrum etmə cəzası nəzərdə tutulub. Xatırladaq ki, Orduxan Temurxan sosial şəbəkələrdə, bloqlarda Azərbaycan hökumətini tənqid etdiyinə görə bu ölkədə yaşayan qohumlarının təqiblərə məruz qaldığını, həbs olduğunu bildirib. Bloqerin dediyinə görə 2017-ci ilin fevralından etibarən Azərbaycanda yaşayan 12 nəfər yaxını polisə dindirilməyə aparılıb. Onların arasında onun bacıları, hətta 2 yaşlı uşağın olduğu da vurğulanırdı. Mənə qarşı saxta cinayət işi açıblar və hətta məni deyilənə görə beynəlxalq axtarışa veriblər, yəni Interpol üzərindən. Mən indi bu dəqiqə bununla bağlı polis bölməsinə gedirəm, yəni qonşuluqda olan polis bölməsində olacam. Əvvəla onu demək istəyirəm ki, bu saxta cinayət işinin əsas səbəbi məni likvidasiya etməkdir. Çünki siz bildiyiniz kimi bu rejimin sağın solun bilmək olmaz və mənim başıma bir iş gətirmək istəyirlər ki, çünki bir fikir verin, əvvəldən 4-5 ildir mənə qarşı etmədikləri cinayətlər olmadı. Hətta mənim 2 yaşında körpə övladımı belə, bacımın nəvəsini belə terrora məruz qoydular, bütün ailəmi 12 yaş, 12 nəfəri sustura bilmədilər. Ondan sonra bir neçə ailə üzvümü 2 ay, 3 ay, 4 ay, 1 ay həbs cəzaları ilə qorxutdular məni. Qorxmadım. Avropada bir neçə dəfə cinayət işləri açdılar. Fərqli-fərqli məni hücumlara məruz qoydular. Ətrafıma, xainləri yığdılar. Onların əli ilə məni
neytrallaşdırmaq istədilər, alınmadı. Və görürlər ki, bu gündə Azərbaycan hakimiyyəti görür ki, bu gündə Orduxanı susturmaq elə-belə mümkün deyil. Və ona görə də bunlar bu addımı atırlar ki, özlərinə bir legitimlik qazansınlar və desinlər ki, Orduxanı likvidirovat eləyəcəyik, bax bu cinayət işlərinə görə. Amma onu bilin ki, mən Azərbaycan vətəndaşı deyiləm, mən Azərbaycan vətəndaşı olmamışam, mən Hollandiya vətəndaşıyam, Hollandiya hüquqi bir dövlətdir, qanunlar burada şahdır, mən indi bu saati yolum polis bölməsinədir. Buradan gedirəm polis bölməsinə, polisdən sonra gedəcəm vəkilimin yanına və vəkilimlə məsləhətləşdikdən sonra gedəcəm Hollandiyada, Interpolun Hollandiyada olan nümayəndəliyinə və hər şeyi rəsmi şəkildə onlara deyəcəm ki, vəziyyət necədir və bunlar çalışsınlar ki, məni əgər Azərbaycan hakimiyyəti ilə əməkdaşlıq edəcəklərsə, Hollandiyanın vətəndaşını, qanunlar şah olan bir ölkənin vətəndaşını bunlar Azərbaycan hakimiyyətinə belə hopp eləyib, Türkiyə kimi, nə bilim, Ukrayna kimi, Rusiya kimi, bunlar deyəsən çaşıblar. Çünki saxtakardılar, elə bilirlər ki, hamı saxtakardır. Verəcəksə, görək necə olacaq. Bunların da hamısını mən sizə göstərəcəm. Məhkəmə Əbülfəz Sadıq Bəylinin vəsadətini rədd edib. Səbəyli rayonu məhkəməsi dekabrın 7-sində Müsavat Partiyası Gənclər Təşkilatının sədri Əbülfəz Sadıq Bəylinin həbs qətimkan tədbirinin ev dustaqlığı ilə əvəz olunması ilə bağlı vəsadətini rədd edib. Məlumatı Sadıq Bəylinin vəkili Osman Kazımov verib. Osman Kazımov deyir ki, məhkəməyə ziyanın ödənilməsi haqqında sənəd təqdim edilib, amma vəsadət təmin olunmayıb. Məhkəmə Əbülfəz Sadıq Bəylinin vəsadətini rədd edib. Səbahirov məhkəməsi dekabrın 7-sində Müsavat Partiyası Gənclər Təşkilatının sədri Əbülfəz Sadıq Bəylinin həbs qətimkan tədbirinin ev dustaqlığı ilə əvəz olunması ilə bağlı vəsadətini rədd edib. Məlumatı Sadıq Bəylinin vəkili Osman Kazımov verib. Osman Kazımov deyir ki, məhkəməyə ziyanın ödənilməsi haqqında sənəd də təqdim edilib, amma vəsadət təmin olunmayıb. Stat: Əbülfəz Sadıq Bəylinin hərəkətində cinayət yoxdur. Biz qərarı gələn həftə alacağıq. Ondan sonra hüquqi addımlarımızı davam etdirəcəyik. Noyabrın 21-də Səbahirə Məhkəməsi Əbülfəz Sadıq Bəyli barəsində 3 aylıq həbs qətimkan tədbiri seçib. O, Cinayət Məcəlləsinin 178 və 320-ci maddələri ilə ittiham olunur. İttihama görə müsavatçı Nikol Bankın adından saxta sənət hazırlayıb. Bildirilir ki, o bankdan kreditlə aldığı Niva markalı avtomobilə görə borclu qaldığı 5100 manatın ödənilməsi barədə arayışı yol polisinə təqdim edərək avtomobili öz mülkiyyətinə keçirib, daha sonra satıb. İstintaq orqanı həmin arayışın saxta olduğunu iddia edir. Əbülfəz Sadıqov ittihamı qəbul etmir. Müsavat Partiyası həbsin siyasi motivli olduğunu bəyan edib. Bununla bağlı hər hansı rəsmi açıqlama yoxdur. Avropa İnsan Hüquqları Məhkəməsi dekabrın 6-sında Azadlıq qəzetinin siyasi şəxsi Seymur Həzinin Azərbaycanın qarşı şikayətini təmin edib. Seymur Həzinin həyat yoldaşı Nigar Həzi müsahibəsində məhkəmənin qərarını şərh edərək deyib ki, Azərbaycan hökuməti bu qərarı anında icra etməyəcək. Avropa İnsan Hüquqları Məhkəməsi dekabrın 6-sında Azadlıq qəzetinin siyasi şərhçisi Seymur Həzinin Azərbaycana qarşı şikayətini təmin edib. Məhkəmə ərizəçinin Avropa İnsan Hüquqları Konvensiyasının 5-ci maddəsinin pozuntusunu tanıyıb. Qərarı əsasən Azərbaycan hökuməti Həziyə mənəvi zərərə görə 13.000 avro, digər xərclərə görə isə 1500 avro ödəməlidir. Jurnalistin Avropa İnsan Hüquqları Konvensiyasının 18-ci maddəsinin pozuntusunun tanınmasına gəldikdə isə məhkəmə araşdırmağa əsas görməyib. Seymur Həzinin həyat yoldaşı Nigar Həzi müsahibəsində məhkəmənin qərarını şərh edib. Stat: Düşünürəm ki, Azərbaycan hökuməti bu qərarı anında icra etməyəcək. Azərbaycan hökuməti üzərinə götürdüyü öhdəliklərə görə qərarı dərhal icra etməlidir. Ancaq biz praktikadan görürük ki, bir çox siyasi məhbuslarla bağlı belə qərarlar olub. Ancaq çox təəssüf olsun ki, heç biri icra olunmayıb. Elan olunduğu andan xeyli müddətdən sonra icra olunub. Eyni hal Seymur Həzi üçün də keçərlidir. Qərarın bugün elan olunmasına baxmayaraq, yəqin ki, onun icrası bir xeyli vaxt alacaq. Seymur Həziyə verilmiş 5 il həbsin artıq sonuncu ildir və həbsdən çıxmasına çox az müddət qalıb. Bilmirəm, ona dək qərar icra ediləcək ya edilməyəcək, amma mən həmin müddətə qədər qərarın icrasını gözləmirəm. Azərbaycanın Xarici İşlər Naziri Elmar Məmmədyarov İtaliyanın Milan şəhərində
ATƏT-in media azadlığı üzrə nümayəndəsi Harlem Dezer ilə görüşüb. Görüşdə ATƏT-in ifadə və media azadlığı üzrə öhdəlikləri, eləcə də qarşılıqlı maraq doğuran digər məsələlərin əsas danışıq mövzusu olduğu deyilir. ATƏT-in media azadlığı üzrə nümayəndəsi ilə Azərbaycan arasında mövcud əməkdaşlıq münasibətlərinin perspektivləri üzrə fikir mübadiləsi aparılıb və bu istiqamətdə atıla biləcək mümkün addımlar müzakirə olunub. Azərbaycanın Xarici İşlər Naziri Elmar Məmmədiyarov İtaliyanın Milan şəhərində ATƏT-in media azadlığı üzrə nümayəndəsi Harlem Dezir ilə görüşüb. Bu haqda Azərbaycan Xarici İşlər Nazirliyinin mətbuat xidmətinin məlumatında bildirilib. Görüşdə ATƏT-in ifadə və media azadlığı üzrə öhdəlikləri, eləcə də qarşılıqlı maraq doğuran digər məsələlərin əsas danışıq mövzusu olduğu deyilir. ATƏT-in media azadlığı üzrə nümayəndəsi ilə Azərbaycan arasında mövcud əməkdaşlıq münasibətlərinin perspektivləri üzrə fikir mübadiləsi aparılıb və bu istiqamətdə atıla biləcək mümkün addımlar müzakirə olunub. Xarici İşlər Nazirliyinin məlumatına görə tərəflər həmçinin yeni texnologiya vasitələrinin media və ifadə azadlığı üzrə inkişafa təsiri ətrafında fikir mübadiləsi aparıblar. Azərbaycanda media və ifadə azadlığından danışan Elmar Məmmədiyarov ölkə əhalisinin 80%-nin internet istifadəçisi olduğunu vurğulayıb. Beynəlxalq təşkilatlar və yerli hüquq müdafiəçiləri Azərbaycanda söz və ifadə azadlığının məhdudlaşdırıldığını, hakimiyyətin tənqidçilərini təqib etdiyini bildirirlər. Siyasi hakimiyyət bu deyilənləri rədd edir. Vəkil Fariz Namazlı dekabrın 7-sində 25 sutka inzibati cəza alan Azərbaycan Demokratiya və Rifah Hərəkatının idarə heyətinin üzvü Hüseyn Məlik ilə görüşüb. Vəkil Fariz Namazlı inzibati həbs olunanların saxlanılma yerində saxlanılan Hüseyn Məlikin səhhətinin normal olduğunu bildirib. Gecə evindən aparılan ADR üzvü polisin qanuni tələbinə tabi olmamaqla təqsirləndirilir. Vəkil Fariz Namazlı dekabrın 7-sində 25 sutka inzibati cəza alan Azərbaycan Demokratiya və Rifah Hərəkatının idarə heyətinin üzvü Hüseyn Məlik ilə görüşüb. Vəkil Fariz Namazlı inzibati həbs olunanların saxlanılma yerində saxlanılan Hüseyn Məlikin səhhətinin normal olduğunu bildirib. Vəkil deyir ki, Hüseyn Məliki dekabrın 4-dən 5-nə keçən gecə 2 nəfər mənzildən aparıb. Hüseyn Məlik ona qarşı özbaşınalıq olduğunu söyləyir və həbsini qanunsuz sayır. Çünki o, yuxudan oyadılaraq aparılıb, onun evinə gələnlərdən biri polis, digərsə mülki geyimdə olub. Fariz Namazlı Hüseyn Məlikin İnzibati Xətalar Məcəlləsinin 535.1 maddəsi ilə ittiham olduğunu deyir. Hüseyn Məlik dekabrın 4-dən 5-nə keçən gecə saxlanılıb Səbail rayon məhkəməsi onun 25 sutka azadlıqdan məhrum olması barədə qərar çıxarıb. Bax belə, bugünlük və bu saatlıq bizdən bu qədər. Sabah eyni saatda görüşmək ümidi ilə. Sağ olun.